Allahuekberullahuekber Malaylərinin yuduğu səhabi Hanzala ibn Abu Amr radiyallahu anhu Hanzala Bedr döyüşündə iştirak etdi. O vaxt hələ subay idi. Bedr döyüşündən bir müddət sonra Abdullah ibn Ubayin qızı Cəmilə ilə nikahlandı. Sabahsı gündə Uhudda Quraysh müşrikləri ilə görüşəcəyidilər. Hamzala gecəni Mədinədə xanımının yanında keçirmək üçün Rəsulullahdan sallallahu alayhi və sallam icazə istədi. Peyğəmbərimiz də icazəni verdi. Xanımı Cəmilə ilə o gecə birlikdə qaldı. Şənbə günü səhər də Uhudda getmək üçün talaşdan usul almağı unudub çox tələsik yola çıxdı. Yola çıxacağı sırada xanımı Cəmilə orada olan qovmundan dörd adamı çağırdı. Və Hanzala ilə evləndiklərini söyləyib onları şahid tutdu. Oradakı dörd şahid soruşdular. Buna nə gərək var idi? Cəmilə radiyallahu anha dedi ki: Yuxumda səmanın asıldığını və Hanzala içəri girdikdən sonra bağlandığını gördü. Peyğəmbərimiz sallallahu əleyhi və səllam Uhudda hərbi üçün səfərləri düzəldərkən Hanzala özünü çatdırdı və əhsab-ı kiram arasına qatıldı. Həzrət Hanzala digər səhabələr kimi canları bahasına buşlüklərin üzərinə atıldı. Şəhidlik mərtəbəsinə qoşulmaq üçün dayanmadan döyüşdü. Daha sonra müşriklər dağılıb qaçmağa başladılar. Həzrət Hanzala Əbu Sufyanın qarşısında kəsdilər üzerinə hücum etdi. Əbu Sufyan yerə düşdü. Qorxudan nə edəcəyini bilməyən Əbu Sufyan: "Ey Qureyş, mən Əbu Sufyanam. On zələmanı öldürəcək. Yetişin!" deyə səsə çıxdığı qədər qışqırmaqa başladı. Müşriklərin bir çoxu Əbu Sufyanın səsinə eşitdikləri halda öz canlarının dərdində düşdüklərindən heç diqqət edən olmadı. Ancaq Şəddad ibn Əsvad Hazrat Hanzalaya arxadan yaxınlaşıb onu xaincəsinə kürəyindən nizə ilə vurdu. Hanzala ona qarşılıq vermək istədi. Fəqət imamdan nəsibi olmayan bu müşrik daha ikinci bir zərbəni vuraraq Hanzalanı şəhid etdi. Hanzala şəhid olanda peyğəmbərimiz sallallahu alayhi və sallam buyurdu ki: "Mən Hanzalanı mələklərin göy ilə yer arasında gümüş bir nilçə içində Yağış suyu ilə yuduqlarını gördüm. Əbu Useyd Səid deyir ki, gedib Hanzalaya baxdım. Başından yağış suyu axırdı. Qaytdım bunu Rəsulullah'a xəbər verdim. Peyğəmbərimiz sallallahu alayhi və sallam Hanzalanın xanımına xəbər göndərib bunun səbəbini soruşdu. O da Uhud'a çıxdığı zaman Hanzalanın qüsursuz olduğunu bildirdi. Həzrət Hanzala Uhud'a çatmaq üçün çox tələsib yetişə bilməməsi qorxusu ona üşül almağı unutdurmuşdu. Ondan sonra Hanzalanın adı Qasılul Mələikə, mələklər tərəfindən yuyunmuş deyə xatırlandı. Mədinədə əhsab-ı kiramın Əbs qəbiləsindən olanlar mələklər tərəfindən yuyulan Hanzala bizdəndir deyə iftixar edirdilər. İftixar edirdilər. İftixar edirdilər.